Moskvanın Sadovod bazarında keçirilən yoxlamalar zamanı 600-dən çox miqrant saxlanılaraq polis bölməsinə aparılıb. Moskvanın Sadovod bazarında qeyri-leqal miqrasiya və cinayətkarlıqla mübarizə üzrə geniş miqyaslı profilaktik tədbirlər həyata keçirilir. Verilən məlumatlara görə sipər əməliyyatı mütəşəkkil cinayətkarlıq, qeyri-leqal miqrasiya, qanunsuz qumar biznesi ilə mübarizəyə qarşı yönəldilib. Rusiya Federasiyası Daxili İşlər Nazirliyinin Moskva Baş İdarəsinin Mətbuat xidmətindən bildirilib ki, bugün sipər 2 əməliyyatı çərçivəsində Moskva polisi Sadovod bazarında operativ profilaktik tədbirlər keçirir. Qanunsuz miqrasiya, silah, narkotika və saxta məhsulların qanunsuz dövriyyəsi faktları aydınlaşdırılacaq. Hatırladaq ki, oktyabrın 28-də Sadovod bazarında Moskva bazarlarının dekriminallaşdırılması tədbirləri çərçivəsində əməliyyat keçirilib. Yoxlama tədbirləri bazardakı ticarət mərkəzinin işinə təsir etməyib. Ticarət nöqtələrinə giriş məhdudlaşdırılmayıb. Polis əməkdaşları bazar ərazisində vətəndaşların, həmçinin ticarətçilərin və işçilərin sənədlərini yoxlayırlar. Eyni zamanda Zaslon 2 əməliyyatı çərçivəsində hüquq mühafizə orqanları növbəti operativ profilaktik tədbirlər həyata keçirməkdədirlər. Paytaxtın Sadovod bazarında saxlanılan 600-dən çox əcnəbi Rusiya Daxili İşlər Nazirliyinin müxtəlif ərazi idarələrinə aparılıb. Onların baş vermiş cinayətlərdə iştirak edib etmədikləri və Rusiyada qanun əsasında çalışıb çalışmadıqları araşdırılacaq. Qeyd edək ki, Sadovod Ticarət Mərkəzi Azərbaycanın Quba rayonunda doğulmuş dağ yəhudisi Qovd Nişanova məxsusdur. Bu ticarət mərkəzində xeyli sayda azərbaycanlı çalışır.